Dahi fransız yazıcısı Victor Hugo'nun Səfillər roman epopeyası 1862-ci ildə nəşr olunmuşdur. Azərbaycan oxucularına yaxşı tanış olan bu əsər, Hugo yaradıcılığının zirvəsi və dünya ədəbiyyatının sevilən, oxunan şah əsərlərindən biridir. Ədib bu əsəri fasilələrlə təxminən 30 il ərzində yazmışdır. 1815-ci il Talih Katırqadan qayıtmış Jean Valjean'ı Katolik episkopu Charles Myriel'lə rastlaşdırır. Keçmiş məhkum və dindar. Öz dövrünün iki əks obrazı. Lakin müəllifin məqsədi onların kəskin fərqliliyini qabartmaq yox, əksinə insani dəyərlər kontekstində yaxınlaşdırmaqdır. Əsərin qəhrəmanı Jean Valjean hələ uşaq ikən valideynlərini itirir. O, böyük bacısı Jeanne'nin himayəsində böyüyür. Sonralar Jeanne'nin həyat yoldaşı öldüyündən 7 uşaq yetim qalır. Maddi vəziyyət getdikcə çətinləşir və Jean Valjean uşaqları yedirtmək üçün çörək oğurlayır. Nəticədə həbsə atılır. Məhkumluq dövründə dəfələrlə qaçmağa cəhd edir. Hər dəfə cəza müddəti artırılır. Azadlığa çıxdıqda ona həbs edilməsi barədə xüsusi qeydlər olan pasport verilir. O, istədiyi yerdə yaşamaq hüququna malik deyildir. Yaşamaq üçün göndərilən şəhərdə gecələməyə yeri, çörək yeməyə pulu da yoxdur. Çarəsiz vəziyyətdə olan qəlbi insanlara nifrətlə dolu Jean Valjean'a mərhəmətli episkopun qapısını nişan verirlər. Uzun və mürəkkəb həyat yolu keçmiş episkop Myriel, katırqadan qayıdan insanın həyat hekayəsini dinlədikdən sonra onunla nəzakət və hörmətlə davranır. Evinə dəvət edərək yemək, gecələməyə yer verir. Jean Valjean'ın isə gözlərinə yuxu getmir. Episkopun evində gördüyü bahalı gümüş əşyalar onu yatmağa qoymur. Əvvəlcə episkopu öldürmək istəyir, amma hansısa daxili qüvvə onu bu cinayətdən saxlayır. O gümüşləri oğurlayaraq qaçır. Səhərə yaxın polislər şübhəli adamı tutaraq episkopun evinə gətirirlər. Qoca və alicənab episkop təmkinini pozmadan polislərin yanında Jean Valjean'a deyir ki, sizə hədiyyə etdiyim iki gümüş şamdanı mənim evimdə unutmusunuz. Episkop iki qədim gümüş şamdanı yadigar olaraq ona bağışlayır. Həyatda gördükləri pisliklərdən, ədalətsizliklərdən, biganəlik və qəddarlıqlardan 19 illik katırqa həyatının zülümlərindən yırtıcıya çevrilmiş Jean Valjean hədsiz təəccüb və sarsıntı içində oradan uzaqlaşır. Yolda kiçik bir uşağın əlindən xırda pulları alır. Lakin uşağın qorxu və çarəsizlikdən ucadan ağlaması onu getməyə qoymur. Onun qəddarlaşmış qəlbi yumşalır. Yerdə diz çökərək ilk dəfə hönkür-hönkür ağlayır. Alicənab episkopun münasibəti, çarəsiz uşağın haykırtısı onun ürəyinə mərhəmət toxumu səpmişdir. Onun daşlaşmış qəlbini yumşaltmışdır. Bu an çevriliş anıdır. Xeyrin şəri üstələməsi, mənəvi yüksəlişin başlanğıcı, Lev Tolstoy'un təbiricə desək, insanın devilməsidir. Əsərin baş qəhrəmanının daxili yüksəlişi bu andan başlayır və yüksələn xətlə gedir. O, həyatını yenidən qurmağı bacarır. Sahibkara çevrilir, işçilərinin qayğısına qalır, ədalətli münasibət göstərir, şəhərin meri vəzifəsinə qədər yüksələ bilir. Məşəqqətli həyat sürmüş dul qadın Fantinaya yardımlar edir. O, öləndən sonra yetim qalmış qızı Kazettanı himayəsinə götürür və bir çox başqa xeyirxahlıqlar edir. Yuxarıda dediyim kimi Səfillər əsəri roman epopeyadır. Bütün bunlar əsərin birinci hissəsində baş verir.
Qarşıda isə əsərin baş qəhrəmanını, çox sayılı birinci və ikinci dərəcəli qəhrəmanlarını maraqlı, inanılmaz dərəcədə gərgin anlarla dolu məcaralar gözləyir. Səfillər əsərini oxumayanlara bu ölməz ədəbi şedevri oxumağı məsləhət görərdim. Əsəri oxuduqda Jan Valjanın həyat keşməkeşlərinin hələ qarşıda olduğunun şahidinə çevriləcəksiniz. Müəllif baş qəhrəmanını həyat burulğanlarına saldıqca mərhələ-mərhələ mənəvi yüksəlişə aparır. Bu yüksəlişin kulminasiyası Parisdə inqilab vaxtı barikadalarda izlənilir. Jan Valjan varlığı ilə nifrət etdiyi gənc Mariusu ölümdən xilas edir. Mariusa nifrətin səbəbi qısqanclıq idi. Marius və Kazetta bir-birini sevirlər. Jan Valjan da bütün varlığı ilə Kazettanı sevir. Bu sevgi mürəkkəb və izah olunmaz hisslərin qarışığından ibarətdir. Burada uşaq ikən anasını itirmiş insanın anaya olan sevgisi, bacıya həsrət qalan insanın bacıya olan sevgisi, atanın qızına olan sevgisi və ən nəhayətdə qadına olan sevgi var. Lakin Jan Valjanın hərəkətində insana olan məhəbbətin təntənəsini görürük. O Mariusu xilas edir. Xilas edir ki, həyatı qədər sevdiyi Kazetta ona qovuşsun. Burada Jan Valjan episkop Miriel'lə eyni mənəvi yüksəlikdədir. Victor Hugo baş qəhrəmanını qəddar və yırtıcı xislətindən mənəviyyat zirvəsinə qədər yüksəldir. Ən əsası, böyük qələm ustası oxucusunu bu yüksəlişə inandıra bilir. Müəllif əvvəldən axıra dək obrazları, eləcə də bütövlükdə cəmiyyəti zülmətdən işığa, səfalət və zillətdən mənəvi məmnunluğa aparır. Yalanlardan həqiqətə, qəddarlıqdan şəfqətə gedən mənəvi saflaşma yolunu göstərməyi əsərin qayəsinə, məqsədinə çevirmişdir. Bütün qəhrəmanlar mənəvi yüksəlişdə, daxili paklanmada, həyatı daha dərin aspektlərdə dərk etmədədirlər. Polis inspektoru Javer əvvəldən axirədək Jan Valjanı təqib edir. Məqsədi onu yenidən katırqaya göndərməkdir. İşində hədsiz vicdanlıdır. Həyatının mənasını cinayətkarların təqibində görür. Hakimiyyətin təcəssümüdür. Düşünür ki, hakim heç vaxt səhv edə bilməz. Cinayətkar isə islah oluna bilməz. Müəllif bu obrazı da sonda təkamilə uğradır. Polis inspektoru obrazlı desək yeni dünyalar kəşf edir. Yeni dünyalarla yaşadığı prinsiplər arasında dərin uçurum onu intihara sövq edir. Victor Hugo əsərdəki bütün kiçik və böyük qəhrəmanlarını mənəvi kamilliyə çatdırır. Oxucuya sevdirir. Oxucunun yaddaşında məşəqqətlərlə dolu həyat yaşamış dul qadın Fantina, onun yetim qalmış qızı Kazetta, Marius və onun inqilab eşqi ilə yaşayan gənc dostları, barikadada həlak olan az yaşlı qarroş əbədi iz qoyurlar. Müəllif itirilmiş mənəvi idealların cəmiyyətə qaytarılması yollarını düşünürdü. Hugo cəmiyyətin problemlərinin həllini inqilabda yox, intibahda görürdü. Hugo cəmiyyətin xilasını və xoşbəxtliyini insanlığın pistən yaxşılığa, mənəviyyatsızlıqdan ülviliyə, alçaqlıqdan ucalığa əbədi dinamikasında, inkişafında görürdü. Əsərlərində məhz bu inkişafı göstərməyə çalışırdı. Səfillər romanı qələmə alarkən Hugo məhz bu ideyanı təbliğ etməyi qarşısına məqsəd qoymuşdu. Müəllif üçün bu ideyanın qabardılması obrazlara, hadisələrə realistik yanaşmadan daha vacib idi. Əsərin sonunda Hugo deyirdi, əsərin məqsədi real həyatı göstərməkdən daha böyükdür. Məhz bu səbəbdən haqsızlıqlarla dolu keçmişdən gözəl gələcəyə doğru, qaranlıqdan işığa doğru gedən yola inamı artırmaq üçün
mərhəmətin, xeyrin, zülüm üzərində qələbəsini mütləqləşdirir və bunun naminə real hadisələrin məntiqini kölgədə qoyurdu. Əsər boyu müəllif qəhrəmanların əməllərini şərh edir, amma daxili aləmlərinə o qədər də nüfuz etmir. Hadisələrin axarına aktiv formada qarışır. Bəzən məntiqi gedişata qarşı aparır. Qəhrəmanları ən qəribə vəziyyətlərdə qovuşdurur, yaxud ayırır. Obrazları danışmaq lazım olan vaxtda susturur. Susmaq lazım olan halda isə danışdırır. O qəhrəmanları öz dilləri ilə yox, müəllifin dili və fikirləri ilə danışmağa məcbur edir. Bütün hadisələr, bütün hərəkət və fikirlər əsərin əsas ideyasının, mənəvi dəyərlərin qabardılmasına tabi etdirilmişdir. Bütün bunlara baxmayaraq, dahi Hüqonun oxucusu hadisələrin və obrazların daxili dünyasına, mənəvi dəyərlərinə inanır, qəhrəmanları sevir, onların taleyinə acıyır. Romantizmin böyük ustasının qələminin məharəti və oxucuya təsir etmə gücü məhz inandırmaq bacarığındadır. Səfillər roman epopeyası bugün də insanlara təsir gücünü və aktuallığını saxlamaqdadır. Böyük humanist, dahi Victor Hugo 1862-ci ildə Səfillər əsərinin ön sözündə belə yazmışdır. Nə qədər ki yer üzündə yoxsulluq və cahillik var, bu əsər kimi əsərlər faydasız ola bilməz.